Rusiyanın Rostov vilayətində silahlı insident baş verib. Qala News xəbər verir ki, Çernozubovka xutorunda fermalardan birində baş verən atışmada 5 nəfər ölüb, 2 nəfər yaralanıb. Məlumata görə, Batsiyevlər və Dakişvili ailələri arasında münaqişə bir neçə il davam edib. Sonuncu epizod Malqara üzərində nəzərdə tutulmuş otlaq sahəsi ətrafında olub. Haqq hesabı çürütmək üçün təyin olunan görüşə ailə üzvlərindən 9-15 nəfər adam gəlib. Razılaşa bilməyən tərəflər silaha əl atıblar. Açılan atəş 5 nəfərin ölümünə səbəb olub, yaralılar xəstəxanaya yerləşdirilib. Qalanları isə hadisə yerindən naməlum istiqamətə qaçıb. Polis münaqişə iştirakçılarından bəzilərinin fotoşəkillərini də dərc edib, onlar axtarışdadır.